Damla Neşriyatı, 2-ci sinif məntiq, Beyin Gimnastikası kitabı, səhifə 90, sual 3. Bu sualımız rəqəm şəkil əlaqələr bölməsinə aiddir. Bizə müəyyən əməllər verilib. Bu əməllərdə gördüyünüz kimi 1-ci və 2-ci hissədə verilən şəkillərin açıqlamasının, yəni hansı əməli ifadə etdiyini tapılması bizdən tələb olunur. Əgər biz ilk şəklimizə çıxma əməli kimi baxsaq, 28 çıx 3 əməlini yerinə yetirsək 25 ədədini alırıq. Bu da oxdan sağdakı ədəddir. Ox burada bərabərliyi göstərir. Deməli, bizim ilk şəklimiz çıxma əməlini ifadə edir. İkinci şəkil isə fərqli şəkil olduğu üçün buna toplama əməli kimi baxsaq, 14 üstəgəl 5, 19 ədədini alırıq. Bu da oxdan sağdakı ədəddir. Deməli, ikinci şəklimiz də toplama əməlini ifadə edir. İndi isə biz əməlimizi yerinə yetirək. Əvvəlcə, mötərizənin içərisində həll edək. 13 çıx 5 bərabərdir 8-ə, 8 üstəgəl 9 bərabərdir 17-yə. Yəni, sual bərabərdir 17, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.